əvvəlcə burada bütün əyləşən qonaqlarımızı salamlayıram, təşəkkür edirəm. Professorumuz, çox savadlı həkim Rəşid müəllimi təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. 100 il yaşayın. Çox sağ olun. Yenə qumlu sahil, yenə sərin var. Yenə qumlu sahil, yenə sərin var. Yenə axşam düşdü meyvəliklərə. Burada sevgililər çəyin qaman, ay qaman. Birdən suğunu bastırdım yerə. Burada sevgililər çəyin qaman, birdən suğunu Elə gəl, elə get, yox üzümə sınar, əmana.
Bu məqamda Qalabani paçası, həyatı sənətkarımız, Ələkmər bəyəcəyəsiniz.
Gracias.